Misirin paytaxtı Qahirədə yerləşən əzəmətli Giza piramidalarında 9 metr uzunluğunda gizli dəhliz tapılıb. İlk dəfə 2016-cı ildə diqqəti cəlb edən dəhliz moqrafiya adlı görüntüləmə texnikası ilə kəşf edilib. Endoskopi xəritələrlə nümayiş etdirilən 9 metr uzunluğunda və 2,1 metr enində olan dəhliz piramidada hələ kəşf edilməyən bir otağa açıla da bilər. Piramidanın girişindəki təzyiqi azaltmaq üçün tikildiyi düşünülən dəhliz sir olaraq qalır. Xatırladaq ki, Böyük Giza piramidası Misir piramidalarının ən böyüküdür və günümüzə kimi gəlib çıxan dünyanın 7 möcüzəsindən biridir. Qeyd edək ki, kamera ilə əldə edilən görüntülər Misirdə keçirilən mətbuat konferansı vasitəsilə ictimaiyyətə açıqlanıb. Dəhlizin yanılmış daş blokdan ibarət divarı və günbəzli tavan olması marağa səbəb olub. Misirin qədim mədəni irsin qorunması üzrə Ali Şurasının sədri Mustafa Vəziri bu siri tezliklə ortaya çıxardacaqlarını qeyd edib. Müsəlim Əhmədzadə, Mədəniyyət Xəbərləri.